شيخنا يسأل كذلك، يقول إذا كان الرجل يعيش في بلاد المسلمين لكن يموت دون أن يصلي، فهل نصلي على الجنازة إذا مات؟ Azerbaycanca sual verdik mühterem kardeşler. Müslüman ülkesinde yaşayıp lakin namazı kılmayıp ölen şahsı cenaze namazı kılmak olar yoksa olmaz. أقول عرفنا في السؤال السابق أن من ترك الصلاة منكرا لوجوبها يكون كافرا، وهذا مفروغ منه ولا يصلى عليه. ومن ترك الصلاة متأولا مخطئا في تأويله فهذا يصلى عليه. ومن ترك الصلاة تهاونا وكسلا قد علمنا خلاف أهل العلم فيه. وأنت يا أخي أيها المسلم من جهة الصلاة عليه لا تخلو من ثلاثة أحوال. الحالة الأولى أن تكون متيقنا أنه لا يصلي، وأن تكون مرجحا أن تارك الصلاة يكون كافرا، وفي هذه الحالة لا تصلي عليه أنت بنفسك لاعتقادك، ولكنك لا تعنف الآخرين إذا صلوا عليه. والحالة الثانية أن تكون متيقنا أنه لا يصلي، وتكون مرجحا أن تارك الصلاة تهاونا وكسلا لا يكون كافرا، لا يكون كافرا، وفي هذه الحال يجوز أن تصلي عليه، ويجوز أن تترك الصلاة عليه إذا رأيت في ذلك مصلحة لزجر الناس عن ترك الصلاة. يعني إذا كنت ذا هيئة والناس يهتمون بفعلك ولم يكن في ترك الصلاة عليه مفسدة، وتركت الصلاة عليه لا لأنك ترى أنه كافر ولكن لتزجر الناس عن هذا الأمر العظيم، فهذا أمر طيب. والحالة الثالثة أن تكون متيقنا أنه لا يصلي ولكنك متردد في المسألة، يعني لم يظهر لك هل الراجح أنه يكون كافرا أو الراجح أنه لا يكون كافرا، وفي هذه الحال نقول تحمل على الأصل وهو الإسلام وتصلي عليه مع الناس. هذه الأحوال الثلاثة التي ينبغي أن ينظر فيها. Şeyh bu məsələni, bu sualı belə izah etdi ki, necə ki öncəki sualda bu məsələyə toxunduq və həmin məsələnin ətrafında həmin məsələ ilə ilgili olduğuna görə də namaz qılmağın hökmü də ona bağlıdır. Birinci qism o idi ki, kim namazın vacibliyini inkar edərək ölürsə, o insana cenaze namazı kılınmır qəti şəkildə. İkincisi, kim başqa bir mənaya yozutaraq, təvil edərək tərk eləyib ölərsə, bəli, o insana cenaze namazı kılınır. Üçüncü qismi isə kim namazı səhlənkarlıq ucubatından tərk edərsə, bu məsələdə, bu məsələ bildiyiniz kimi ixtilaflıdır. Lakin bu məsələ altında üç məsələyə, üç nöqtəyə diqqət yetirmək lazımdır. Birincisi ola bilsin ki, birincisi lazımdır ki, həmin insan yəqinliklə bilsin ki, bu insan namaz qılmırdı. Birinci bilməlidir ki, o insan namaz qılmayıb heç vaxt, qəti şəkildə. Və həmçinin həmin insan onu etiqad eləməlidir ki, etiqad edənlərin olmalıdır ki, namazı kim səhlənkarlıq ucubatından tərk edərsə, o insan kafirdir. Və belə halda o insan ona cenaze namazını qılmaya bilər. Lakin bir şərtlə ki, başqa qılanlara, onun rəyinə müxalif olanlara pis baxmamaq və onları qınamamaq şərti ilə. Çünki məsələ dediyimiz kimi, öncədən izah etdiyimiz kimidir. İkinci nöqtə isə ola bilsin ki, o qılmaq istəyən adam, onda məsələ belədir ki, kim namaz səhlənkarlıq ucubatından tərk edərsə, o insan kafir deyil. Belə halda həmin insan ona namaz qılır. Lakin əgər məsləhət olarsa, qılmaya da bilər. Əgər məsləhət görürsə, qılmaya da bilər. Hətta, məsələ bu məsləhətdən biri, hətta o onun qılmamağı, onun üçün bir qınama olarsa, ona namaz qılmamağı, o ölən üçün və yaxud başqaları üçün, qılmayanlar üçün bir ibrət, bir qınamaq kimi ibrət olarsa, o zaman məsləhətə görə qılmaya da bilər. Üçüncü şəkili isə bir insan ixtilafdadır, yəni tərəddüd içindədir. Bilmir ki, namazı tərk eləyən səhlənkar ucbasından kafir olur və yaxud kafir olmur. Və bu məsələdə bir qərara gələ bilmir. Belə insanlar əhsələ qayıdır. O da namazı qılır. Yəni onun müsəlman olmağına etiqad edir.